Faktiki hava açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin yanvarın 22-si saat 08:00 olan məlumatına əsasən, əvvəlcədən xəbər verildiyi kimi ölkə ərazisində hava şəraiti dəyişib. Bakıda Vabşurun yarımadasında güclü şimal-qərb küləyi əsir. Hazırda küləyin sürəti 1-25-30 m/s-ə çatır. Neftəçilər stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 3,8 m-dir. Balakən, Quba, Qusar, Lənkəran, Lərik, Astara, Cəlləbəd, Zaqatala, Şəki, Ağdam, Naftalan, Tərtərdə yağış. Gədəbəydə qar Ölkə ərazisində müşahidə olunan yağıntılı və küləklə hava şəraiti yanvarın 24-ü gündüzədək davam edəcək.